Salamlar. Müəllimlər üçün Excel təlimlərimiz çərçivəsində hazırlamış olduğumuz növbəti video dərsimizə xoş gəldiniz. Bu video dərsimizdə nihai qiymətlər cədvəlinin tərtibi ilə məşğul olacağıq. Çünki artıq siyahılarımızı toplanmışıq, dərs cədvəllərini hazırlamışıq və artıq bir növ proses öz axırına düşüb. Artıq summativlər keçiriləcək və həmin summativlərdən ə datalar gələcək, hətta diaqnostik də keçiriləcək. İndi o dataları burada qəbul edib emal etmək üçün biz şablon hazırlamalıyıq və həmin şablonu sonra biz digər siniflərə də tətbiq eləyəcək. Və bunu etmək üçün ilk öncə biz Excel proqramımıza geri qayıdaq. Burada bizim keçən fə üzərində işlədiyimiz ödəmə məzmunu faylı qalır. Hə burada mən hər hansı bir sinifin səhifəsinə keçmək istəyirəm. Yəni ki, burada istənilən bir sinifin səhifəsində bu prosesi həyata keçirə bilərsiniz. Lakin bir şey qeyd etmək lazımdır ki, çalışın ki, bu prosesi hansı səhifədə aparırsızsa, o səhifənin bir qalıb kimi istifadə edə bilərsiz. Onda görə də mən yeni bir səhifə yaradıram və səhifəmin adına sadəcə olaraq şablon qoymaq istəyirəm. Baxın, buradan yazacağam ki, n şablon. Niye şablon qoyuram? Çünki bu şablonu ondan sonra kopyalayıb digər siniflərə də adaptasiya edə bilim deyə. Bunun bir növ burada şablon olaraq yaratmağa daha çox üstünlük verirəm. İndi birinci sütunda aid məsələdir ki, şagirdlərimizin ad, soyad və ata adları olancaq. Ona görə mən heç düşünmədən bura ası yaza bilərəm. Ad, soyad və ata adı. Ondan sonra ikinci sütunda bu uşaqların ad, soyad və ata adları ilə Yanaşı, bunların diaqnostik qiymətləndirmə balları olmalıdır. Ona görə mən insert deyirəm və bunun yuxarısına başqa bir kolon da əlavə eləyirəm. Ondan sonra burada bu iki kolon seçirəm. Home-a gəlirəm, Home menyusuna bu iki xananı birləşdirirəm. Burada da eyni şəkildə burdan iki xananı yenə də birləşdirirəm. Bunlar nə üçündür? Mən burada diaqnostik yazanda, yəni mən buraya yazanda ki DG və bu DG-nin altında aydın məsələdir ki, olacaq bal və onun da altında olacaq qimat. Yəni bu şəkildə olacaq deyə mən bunları başdan bir-birindən ayırıram. İndi bura formatlama məsəsini tətbiq eləyək. Bunların üçünü də seçək, home-a gələk və burada formatlama məsələlərimizi başdan həll eləyək. Yəni qalın qoyulacaqsa qalın olsun, ortada olacaqsa ortada, şrift tipini əvvəlcədən dəyiqiləşdirək və s. yəni bunların hamısını eləyək. Bunları eləyib bitirəndən sonra etməli olduğumuz tək şey şəyirlərə sıra nömrəsi və ya kodlar təyin etməkdir. Bunun üçün də bir dənə insert vururam bu tərəfdə boş bir yerdə. Bunları yenə də ə, buradan birləşdirirəm, çünki mənə lazım deyil. Və burada sadəcə olaraq orta hissəyə bir dənə bu kolonu da formatlayaq. Home gəldik, yenə format əməliyyatlarımızı seçdik, qalınlaşdırdıq və ə, ə, şrift də ölçüsü də biraz böyüsün, 12 və belə. Bura orta hissəyə yazıram kod. Bu kod haqqında bir sonrakı e, videolarda danışacağıq. E, biz e, şagirdlərin qiymətləndirmələrini də görə elektron aparabiliriksə, ki açıq sualların olması buna qismən mane olur, amma elefənlər var ki Burda test üsulu ilə rahat qiymətləndirmə apara bilərsiniz. Əgər bu cür qiymətləndirmə aparırsınızsa, ballar avtomatik olaraq toplanıb gəlib bu kod əsasında şagirdlərin qarşısında yerləşdirilə bilər. Ona görə mən burada bir kod əlavə eləyirəm. Yəni kodu niyə əlavə eləyirəm? Bunu ə təlimin sonrakı hissələrində biz öyrənəcəyik. Sadəcə olaraq siz bu kodu əlavə etməyə də bilərsiz. Yəni bu yenə deyirəm, ondan asılıdır ki, siz qiymətləndirməni necə aparacaxsınız. Yəni sizdə əgər əllə yoxlayacaqsınızsa və bu cür bir qiymət çıxaracaqsınızsa, bu zaman kod ehtiyac yoxdur. Amma qiymətləndirməni də avtomatlaşdıracaqsınızsa, yəni o da ə, belə deyək, avtomatik olaraq nəticə verəcəksə, oradan da bir Excel gələcəksə, hə, o zaman artıq kodlar lazımdır ki, yəni bu kodlara uyğun şagirdlərinizi tapa bilərsiniz ə kodları necə təyin eləyirik? Kodları ə, mən adətən ə, sinifə uyğun təyin eləyirəm. Yəni ki, məsəl üçün 7-nin sinifləri 001 olaraq başlayıram və ondan sonra hər gələn sinifdə bu kod bir vahid yüksəlir və belə-belə gedir. Yəni ki, bunu sonra biz danışarıq qiymətləndirmə hissəsində. Sadəcə bilək ki, burada bir dənə kod sütunu olacaq. Ondan sonra ad, soyad və kod hissəsi. Mən sadəcə olaraq kodları hələ ki 001 verim və ə deməli burada da 002 deyək və ondan sonra bu ikisini seçək və bunları çəkək qoyaq 120 nəfər üçün. Və salam. A 18 oldu. Bir cədi biraz da artıraq. Belə. 20 nəfərlik bir sinif və 20 nəfərlik siniflər bilirəm biraz böyükdür, amma biz indi hər ehtimala qarşı bu cür ə, universal bir forma seçməyə çalışırıq. Kodlarımız buradan, şagird saylarımız burada. Məsələn burada adı ad, soyadı atadı yazmaq lazımdır. Mən ə, sadəcə olaraq burdakı siyahını kopyalayıb buraya atacam ki, və ya siyahı atmayıda bilər. Həm baxın bu da çox vacib bir şeydir. Əgər siz bura siyahı atırsınızsa, sonra hər səhifədə bu siyahını təzədən silməli olursunuz. Ona görə məsləhət belədir ki, siyahı atmayın ora. Ondan sonra bu hissəni tamamilə seçirik və burdan yenə home minusuna gəlirik və burada bütün xanaların, yəni borderlərini, yəni sətirləri və sütunları yerləşdiririk. Ondan sonra hər şey əladır, burada bal var, burada indi qiymət olmalıdır. Baxın, bu bal əsasında mən istəyirəm ki, burada qiymət hesablansın. Bunun üçün də mənim əvvəl işlətdiyim Excel-lərin birindən bir kod gətirəcəm. Yenə də bu kod sizə veriləcək. Yəni bu kodu siz istifadə edə biləcəksiniz. Bu kodu təbii ki, izah edəcəm, amma burada Excel-in çərçivəsində bu kodu Ə, yazmaq bir qədər vaxt itkisi olduğuna görə, yəni mən elə düşünürəm. Ona görə sadəcə olaraq həmin kodu gətirib bura yerləşdirirəm. Kodu bura yazırıq, Ctrl V dedik, kodumuz gəldi. Kod bir qədər uzundu. Ekranın bu hissəsinə yaxınlaşdırıb baxa bilərsiz. Əsas burada məsələ kodun nə iş gördüyü idi. Baxın, mən, eee, burada fikir verisiz sizə. L4 xanasındakı qiymətə baxıram, amma əslində mənim baxmalı olduğum qiymət C3 xanasındadır. Ona görə də ilk öncə bütün L4-ləri silərək yerinə C3-ləri əlavə eləyirəm. C3-ü kopyalayıram və nə gedər ki, L4 var burada, fikir verirsiniz, burada da var və bu L4-lərin hamısını əvəz eləyirəm C3-lə. Yəni ki, bu da onu göstərir ki, ə, artıq mən L4 xanasına yox, C3 ə, xanasına. Bir dəqiqə. Bir problem oldu. Bəli, C3 xanasına baxıram və bütün qiymətlərimi C3 xanasından ə, götürürəm və bu da C3 və hər şey əla və endir. Buracam enteri, amma əvvəlcə bir şey izah eləmək istəyirəm. Əslində bu kod nə deyir? Bu kod iç-içə verilmiş şərtlərdir, yəni yuvalanmış ə, şərtlər deyirik biz buna proqramlaşdırmada. Bu əslində həmin o C3 xanasındakı qiymətin hansı aralıqda olduğunu tapmağa çalışır. Yəni 0-30 aralığındadır mı? a 80-60 aralığında dımı, yoxsa 60-80 aralığında dımı, yoxsa 80-100 arasında bir yerdədirmi? Və buna uyğun olaraq da o nəticə qaytarır. Yəni fikir verirsinizmi? Yəni 0-30 arasında olanda qiymət olaraq 2 qaytarır və beləcə 30-60 arasında olanda 3 qaytarır və s. və s. yəni bu bu işi görür. Yəni bir növ sizin bu xanaya yazacağınız, yəni C3 xanasına yazacağınız balı birbaşa qiymətlə ifadə eləyir. Qanun bu olanda aid məsəl digər 2 verir. Bu normaldır. Bunu bu şəkildə gətirdiyik, bütün hamısını verdik. Məsəl üçün hər hansı bir şagird 85 alsa, avtomatik olaraq ona 5 çıxardır. Yəni başqa bir şagird məsəl üçün 65 alsa, ona 4 çıxarır. Başqa bir şagird 25 alsa, ona 2 çıxarır, saxlayır. Başqa bir şagird məsəl üçün 100 alsa, ona 5 çıxarır və bunu bu eləyir. Yəni bütün bunların hamısını bu ə, burada yerinə yetirir. Yəni ki ə, bu artıq şeydi. Yəni hazır bir koddu və çalışırda. İndi biz bunu hazırladıq. Sadə etməli olduğumuz tək şey bu 2 iki sütunu, ikisini bir yerdə, belə deyək, kopyalayıb Ctrl C, bu qonşu tərəfdə Ctrl V, bir dəfə yapışdırırıq və burada yenə də Ctrl V bir də yapışdırırıq və hiçlərini dəyişdiririk. Yəni bu diaqnostik idisə artıq bizdə CSG-lər başlayır. Bu bizim üçün olur. Deməli ki CG1, yəni 1-ci summative və bunu sonra mən aydın məsələdir ki ard-arda atacam o keçək 2 keçək 3 olub gedəcək. Sadəcə mən hələlik bunu istəyirəm. Ə, esk mən hələlik bu 2 kolonun kopyalanması əməliyyatını tamir etdirəcəm. Yenə bir kopiya aldıq, yenə bir kopiya aldıq, yenə bir kopiya aldıq. İndi burada bir işin gözəlliyini sizə göstərmək istəyirəm ki, yəni işin gözəlliyi nədir? Məsəl üçün bu kopyalanma bitəndən sonra artıq məsələn burada əvvəlcə belə sadə dildə izah edeyim də, bu C3 xanasındakı qiymətə baxırdısa, artıq o C3-ə baxmır. Artıq o keçir, məsəl üçün E3-ə baxır və ya gəlir burada, məsələn 56-da 3 alır və ya burada gəlir G3-ə baxır. Yəni siz kopyalayıb yerləşdirdikcə artıq Excel kodları özü müəyyənləşdirir. Yəni ki, artıq bizə məlumat verir ki, hansı xanada hansı məlumat olmalıdır və hardan nəyi götürməlidir. Yəni bunların hamısını Excel özü təşkil eləyir. Bir də bunu demək istəyirəm. Baxın, burada bəzən siz boşluq qoyursuz və enter vurursuz. Burada name gəlir, sual yazır. Bunu da izah eləyim. Bu nə demək istəyir? Əslində bunun içərisində işləyən baxırsınız ki, müqayisələr aparır. Yəni buradakı kod rəqəmlərlə müqayisələr aparmaq istəyir. Amma siz bura probel qoyduğunuz zaman bura bir, e, belə deyək də, str dəyişəni verirsiz. Str dəyişəni nədir? Yəni ora bir hərf atmış olursunuz da, yəni boşluq işarəsi qoyursunuz. Bu da ona görə çaşpaş qalır ki, yəni niyə boşluqda? Əslində e, burada bu boşluq olmasın deyə sadəcə olaraq sağ düyməni vurub bu kolonun sadəcə olaraq delete de eləyə bilərsiniz. Burdan artıq delete eləyəndə sizdən soruşacaq ki, kolonumu sətirimi? Ona görə bu uzun hekayədir. Mən bunun daha sadə yolunu sizə deyim. Burdan sadəcə olaraq boş hüceyrəniz varsa birini kopyalayın. Boş hüceyrəni gətirin, həmin o hüceyrənin yerinə qoyun və ya burada də yenə başqa bir boş hüceyrə kopyalamışsınızsa və ya kopyalamamışam indimən götürürəm və gətirirəm bu hücəncə yerinə yerləşdirirəm və belə gözəl bir şey olur. İndi bu kəçəkə bir idi. Aytdım məsələn ki, mən bunu kəs, çəkib buralara qoyanda bu olur kəçəkə bir, kəçəkə 2, kəçəkə 4. Bu hazırdır. Və nəhayət kəçəklərin sonunda da şairlər bir-dənə e, BSG görə bilərlər. İndi BSG görürlər, görmürlər, onu bilmirəm. Və bununla da artıq CSG və BSG-lər də hazırdır. Sizin etməli olduğunuz tək şey, burada məsəl üçün bir şagird varsa əgər, həmin şagirdin qiymətlərini bura il boyunuza daxil eləməkdir. Məsəl üçün 85, məsəl üçün 100, oh sorry. Yə baxın 700 yazan kimi error verir, deyir ki, çünki çoxdur, deyir, mənim deyir. diapazonundan xarici çıxırsınız. Məsəl üçün 56 yazdım bura da bu b5 hər kəsə gedəndə məsəl üçün ayırdıq 55 və beləcə hamsını yaza bilərsiz. İndi növbəti videoda mən sizə göstərəcəyəm ki, bunlardan istifadə edib necə şeylər hazırlamaq olar. Yəni ki, 50-lik və yarımillik qiymətləri necə çıxarmaq olar. Bunu növbəti videolarımızda öyrənəcəyik. Yəni bizə əsas lazım olan buraydı, bu işdədir. İndi e, digər e, sinif məsələlərinə gəldiyimiz zaman isə əvvəla burada belə bir şey etməyiniz arzuolunandır və məsləhətdir. Bu hissəni bu şəkildə seçirsiniz və onun ə bir də nə sərhədlərini qalınlaşdırırsınız. Thick outline border dediyiniz zaman kenar xətlər qalınlaşır və bu bizim cədvəlimizin içidir. Sonra yenə də burada zövqə görə formatlama əməliyyatları apara bilərsiniz. Məsəl üçün seçə bilərsiniz qiymətləri və burdan rəngini falan dəyişərsiz. Yəni bunları artıq keçən həftə etmişdik. Məncə hamımıza uy uyğundur. Yəni bilirsiniz artıq nə var, nə yox. Yəni belə əməliyyatlar da apara bilərsiniz. Yəni bir növ buraları diqqət çəlbirici şəkildə gözəlləşdirə bilərsiz. Təbii ki, mən bunlarla videonun vaxtını almayacağam, bəsdir kifayətdir o qədər. Və indi nə edirik? Biz indi bunu digər siniflərə də bu şablonu adaptasiya etmək lazımdır. Bir şey yenə unutmuruq. Excel-də əgər kopyalama aparsazsa, Excel kodların yerini bilir və harda hansı kodu yazmaq lazımdır, bunu çox gözəl bilir. Bunu sadəcə olaraq bu şəkildə kopyalayıırıq, kopyasını aldıq. Onun sonra gəlirik. Məsəl üçün yeni bir sinifdirsə və ya boş bir sinifdirsə, boş bir sinifin aşağı hissəsindən, baxın görün, nihardan eləyirik. Aşağı hissəsindən bir yerdən bunu yapışdırırıq. Yapışdırdıq, bir qədər eybəcə görünə bilər, çünki kod hissəsi falan problem ola bilər. Ad soyad koddan kiçik ola bilər. Bunlar dəhət deyil. Siz burdakı ad soyadları götürürsüz, əgər artıq gətirmisinizsə bu dataları bura təbii ki. Bu ad soyadları bura yapıştırırsınız. Aç soyadlar öz yerinə keçərləndən sonra sadəcə olaraq S vurursuz. Bir də escape key seçdiyiniz hissə əldən çıxsın. Ondan sonra yuxarı hissəni hamısını seçirsiniz. Sağ düyməni vurursuz, delete deyirsiz. Və ondan sonra da ki kod hissəsini kiçildiririk təzədən, çünki kod kiçik olmamalıdı. Aç soyad hissəsini isə aşağı yerdən axırıncisinin da adı yerləşənə qədər böyüdürük. Görürsüz ki, ortadakı hissələr ə, belə deyək də formatlamada getdi. Bunun üçün də təzədən gəlib bura ə, ən sadə halda bu kənar xətləri və ümumiyyətlə keçərlik xətləri təzədən qaytara bilərsiz. Və bununla da bu məsələ həll oldu. İndi burada sonda bir şey də qeyd eləmək istəyirəm. Baxın, kənar xətlər ümmiyyətlərə əlavə olunub. Ona görə onu bir dəmən mən kənar xətləri qaytaracağam. Bəli, burada bir şeyi də qeyd etmək istəyirəm. Sizə həqiqətən də bu üfüqi xətlər lazım olacaq. Çünki bu cədvəl böyüyəcək və bu tərəfə doğru genişlənəcək. Onda sizə lazım olacaq ki, məsəl üçün Emin, KSCG4-də nə almışdı və ya ortadakı məsəl üçün Eminin atasının adı, orada məsələn Tuna Şəxs idi, KSCG4-də nə almışdı. Və belə olduğu zaman isə siz burada bu sətirləri rahat-rahat izləyə bilmək üçün sadəcə olaraq belə bir şey eləyin, mənim məsləhətim. Şə control button və control-dan seçmək istədiyiniz sətirləri bir-bir seçin. Məsələn mən bu sətiri seçmək istəmirəm. 7-ni seçək, 9 seçək, tək olaraq, məsələn 11-i seçək, 12-ni buraxaq, 13-ü 12 seçək, 14-ü buraxaq, 15-i seçək, 16-nı buraxaq, 17-ni seçək, 18-i buraxaq, 19 seçək, 21-i seçək və belə. Seçdikmi? Seçdik. İndi sadəcə olaraq ə, gəlirik bura home menyusuna. Burda rənglənmə hissəsində bunlara ötəri bir ötəri, yəni çox belə tünd yox, ötəri bir rəng yatırıq və ötəri rəng yatandan sonra artıq bizim sətirlər bir-birindən ayrılır. Məsələn siz təbii ki, bunları ə, ləğv edə bilərsiniz, yəni bu hissədəkiləri məsəl üçün silə bilərsiniz ya da rənglərini təzədən home-a gəlib qaytara bilərsiniz öz əvvəlki rənglərinə, yəni ki, bayta qaytara bilərsiniz əgər gözünüzü ə, narahat eləyirsə bu şəkildə belə. Və bu da beləcə bizim e, qiymətlər cədvəlimiz hazır oldu. Və bunu bütün siniflər tə, təbii ki, tətbiq eləyirsiz, hazırlayırsınız. Və indi növbəti videoda mən sizə göstərəcəm ki, necə bu qiymətlər e, cədvəlindən biz avtomatik hesablamalar quraşdıracağıq, bir çox avtomatik hesablamalar və bu avtomatik hesablamalar bizə yarımilliyi və sonra da illiyi çıxaracaq və bunları isə biz öyrənəcəyik növbəti video dərsimizdə. Və bugünkü dərsimizin məqsədi buydu, bunu hazırlamaq idi. Ümid edirəm ki, siz də yerinə yetirə biləcəksiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.